Sabahınız xeyir olsun dostlar. Möhtəşəm bir gündür. PUBG Mobile'i bıraktım dostlar. Artık doğrudan da sözün əsl mənasında bıraktım. Söz verirəm ki, artık oynamayacağım. Pis verdişdən sağam. Bu oyuna girmək istəmirəm dostlar. Və hesabımı satıb RP alıb zəlzələrə dağıdacağım dostlar. Hesabımı satıb RP dağıdacağım. Yəni puluna RP dağıdacağım dostlar. Baxın. Deməli, əslində hesabın özünü də verə bilərəm. Yəni amma bir nəfəri olacaq, düzdürmü? Sonra onu çoxlu RP eləyib vermək izləyicilərə daha məntiqli və bunu da Agent Hüseynin Nimo TV-sində edəcəm. Və 24 saatda dostlar, həqiqətən də Hüseyn haqqım verir və bu gün indi həmin onu da sizə göstərəcəm. Çox əziyyət çəkir uşaq dostlar, həqiqətən də və dünən demək olar ki yatmayıb da uşaq da yanı ki 24 saatda Fatih olma challenge elədilər və telefon şey onun ipadanı. Baxın, bu Hüseyin'in hesabıdır, görürsünüz dostlar. Gördünüz mü? Gördünüz mü? İndi baxın. Girirsen bura. Sezon Fatih dostlar, görürsünüz? Aa, bir dakika diyan da Pikachu, Pikachu. Seni mi? Ha, indi sıralamaya da baxın dostlar. Sıralamada da yəqin ki görürsünüz neçədədir. Və həqiqətən də yaxşıdır. Yəni, inşallah sıralamada lap birə də çıxar. Bəli, 24 saatda Hüseyin bunu bacardı. Həqiqətən də mən çox əziyyətli və indi onların axşamdan saat, indi bir dəqiqə saat neçədir? Saat bir dəqiqə 10 tamamdır dostlar. Saat 10 tamamdır və hələ də onlar durmayıblar. İndi mən sizə göstərəcəm ki, həqiqətən də əmək var, əziyyət var və əziyyət çəkəndə həqiqətən də bir şeyə nail olmaq olar. Və yəni burada oyun statistikalarını sizə göstərmək istəyirəm. Yəni bu oyun statistikaları hər kəs Fatih ola bilər, amma bu oyun statistikası ilə yox dostlar. Mən sizə əminliklə deyirəm ki, yəni Azərbaycanda bu oyun statistikasında çox az adam var ki, Fatih olsun və bu uşaqdır və 10KD ilə bax 66 maç atıblar dostlar bu sezon. 66 maç dayanmadan dostlar 24 saatda və onun 59-un qalib gəliblər. 35 nə bilim nə 719 dostlar baxın burada da göstərir. 719 dənə də kill. 66 maça 719 kilo varıblar və bu həqiqətən də möhtəşəm də Agent uşaqlarına həqiqətən də burdan öpürəm sizi və bir dəqiqə gedirik kolxoza dostlar. Baxın biri burada yatıb qalıb görürsünüz dostlar. Bax biri yatıb burada qalıb dost. Əslində burada yatmır. Baxın. Gör nə gündə dostlar kompüter zad yayımdan çıxıb yatıb qalıblar dostlar. Görürsən yəqin ki biri də burdadır dostlar. Görürsən yəqin ki biri də burada yatıb və axşamdan indi əziyyət çəkib bir dənə onu duruxsaq. Hüseyn. Ay Hüseyn. Hüseyn. Fatih olmusan? Oluram 5 fan. Olmamısan hələ? Oldum. 100% oldun. Mən görmədim baxım. Mən girdim baxdım axşam. Atəbdə yatmadı. Yox, olmamısan ha Fatih. Bu oyunu çıxardanın var yoxuna nə elə olsun. Bəli dostlar. Şo dostlar, PUBG Mobile bitti və PUBG Mobile necə silirəm, necə şey edəcəm, onları da sizə göstərəcəm. Bu qısa video idi dostlar və aşağıdan like-larınızı yapışdırın və maraqlı içerikler yazın. İçerikleri verin dostlar, mənə xahiş edirəm. Baxın, deyə bilərsiniz ki, bir gün nə bilim filan şey eləmək, bir gün çöldə yaşamaq, bir gün günün altında qalmaq, bir gün nə bilim dombalat aşmaq, belə şeylər dostlar, aşağıdan yazın da nə ürəyiniz istəyir. Yəni, bizə uyğun olanı çəkəcəyim dostlar. Söz verirəm ki, qəşəb maraqlı şeylər çəkəcəm. Çalinqlər və s. kimi. Bu işi bacaran var da dostlar. Bu sporu yapan var. Bu sporu yapan var, bir də yapmayan var. AGD, Agent Orxan bir ləkədir. Yəni, oyun ləkəsi. Yəni, mənim oyunum yəni, uşaqların da əziyyətin yerə vurur. Bilsən nətər? Yəni, hamı elə bilir ki, məsəl üçün hələ hamısı belədir. Yox. Təkcə mən beləyəm dostlar AGD-də. Təkcə mən zəif oynayıram. Yəni ki, mən çox zəif oynayıram. Yəni, mən aşağıdan bir dənə Orxan bot yazım dostlar. Yalnız bir sözlə, mən bot olmağa hazıram. Mən bot olmağa hazıram, çünki botam və aşağıdan bir dənə Orxan əmi botsan amma səni sevirik yazın aşağıdan. Və burdan da bir şey toxunmaq istəyirəm ki, bunu toxunmaq istədim ya dostlar. Çünki artıq həqiqətən də gəldi, bura çıxdı. PUBG oynamaq, o demək deyil ki, sən yayımcısan. Bax, bunu unutmayın dostlar. Yəni ki, bir adam PUBG-ni yaxşı oynayırsa, o möhtəşəmdir, o yayımçıdır, o youtuber deyil dostlar. Bəli, möhtəşəm aşağıdan like-lərinizi yapışdır. Gözüm boşum şübə. Mən KD kasıram burada. KD-mə dadıma baxsınız. Allah'ın da olsun. Video çəkir. Salam, necəsən? Yaxşı.
Necəsən, Safi bəy? Yaxşıyam, sən necəsən? Yaxşısan. Eşitdim PUBG Mobile oynayırsan, böyle yaxşı oynayırsan eşitdim. Dağıdıram, yaxşı oynayırsan nədir? Yaxşı. Bir dənə bot bırakmıram. Sən necə oynayırsan sen? Mən heç də adamlar məndən zibizib. Sen? Neçə puanın var ata qurban? Basım o 4 puanı. Buyum Fatihsən? Bu günlər axşam üçdə Fatih gözü altında bir dənə oynama köklənim. Bu da nə idi? Baxım. Iska. Necəsən Iska? Bəli dostlar, indi hal-hazırda Nemo TV-də Hüseyin yayın verir dostlar. Ay, sonuna getir. Gəlib izləyə. Orada verirəm yayını. İzləyə bilərsiniz. Hə, bax sen. Ha. Oynama. Nemo TV-də hər gün. Bəli. Ay, Hüseyin.